inizio la cerimonia di scambio dei memorandum d'intesa alla presenza del Presidente del Consiglio dei Ministri della Repubblica Italiana, Giorgia Meloni, e del Presidente della Repubblica dell'Azerbaigian, Ilham Aliyev. Azerbaycan Respublikasının Prezidenti İlham Əliyevin ve İtalya Respublikasının Nazirlər Şurasının sədri Giorgia Meloni'nin iştirakı ilə anlaşma memorandumlarının mübadiləsi mərasiminə başlayırıq. Si procede allo scambio dei memorandum d'intesa. Memorandum d'intesa tra la compagnia italiana Eni e la Società Petrolifera Nazionale dell'Azerbaigian, SOCAR, su biocarburanti e materie prime bio, biofeedstock. Scambiano l'amministratore delegato di Eni, Claudio Descalzi, il ministro degli affari esteri della Repubblica dell'Azerbaigian, Ceyhun Bayramov. Anlaşma memorandumu mübadilə olunur. Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Nazirliyi, Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti və Eni Spa Şirkəti arasında bio yanacaq və bio xammal sahəsində anlaşma memorandumu mübadilə edirlər. Azərbaycanın Xarici İşlər Naziri cənab Ceyhun Bayramov, Eni Spa Şirkətinin baş icraçı direktoru cənab Claudio Descalzi. Memorandum d'intesa tra la compagnia italiana Eni e la Società Petrolifera Nazionale dell'Azerbaigian SOCAR per la cooperazione sui progetti di esplorazione e produzione di idrocarburi e infrastrutture di trasporto, gas, per la sicurezza dell'approvvigionamento energetico. Scambiano l'amministratore delegato di Eni, Claudio Descalzi, il presidente di SOCAR, Roshan Najaf. Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti ilə Eni Spa Şirkəti arasında enerji təchizatı təhlükəsliyi məqsədi ilə hasilat və qaz nəqli infrastrukturu sahəsində neft-qaz layihələri üzrə əməkdaşlıq haqqında anlaşma memorandumu mübadilə edirlər. Dövlət Neft Şirkətinin Prezidenti Rövşən Nəcəb, Eni Spa Şirkətinin baş icraçı direktoru Claudio Descalzi. Memorandum d'intesa tra la compagnia italiana Eni e la Società Petrolifera Nazionale dell'Azerbaigian SOCAR per la transizione energetica e abbattimento dei gas serra. Scambiano l'amministratore delegato di Eni, Claudio Descalzi, il presidente di SOCAR, Roshan Najaf. Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti ilə Eni SPA şirkəti arasında enerji keçidi və istixana qazlarının azaldılması sahəsində anlaşma memorandumu mübadilə edirlər. Dövlət Neft Şirkətinin Prezidenti Rövşən Nəcəf, Eni SPA şirkətinin baş icraçı direktoru Claudio Descalzi. La cerimonia è conclusa. Mərasim başa çatdı.